Avtomobilinizin hissələrində istifadə olunan kimyəvi maddələr xərçəngi tutulma riskini artırır. Tədqiqat Amerika Birləşmiş Ştatının 30-a yaxın ştatında aparılıb. Məlum olub ki, istehsal olunan 101 elektrik, qaz və hibrid avtomobil modellərində alov gecikdirən kimyəvi maddələrdən istifadə edilib. Avtomobil oturacaqlarında yanğın zamanı alovun yayılmasının qarşısını almaq üçün nəzərdə tutulan alov gecikdirən maddələrə xlor, azot, stibium, bromid, bor və alüminium aiddir. Mütəxəssislər xüsusilə isti havalarda sızan kimyəvi maddələrin avtomobil idarə edənlərin sağlamlığı üçün risk yaratdığını, xərçəngə, reproduktiv problemlər və ya nevroloji problemlər yaratdığını bildirib. Ortalama bir sürücünün hər gün avtomobildə təxminən 1 saat vaxt keçirdiyini nəzərə alsaq, bu sağlamlıq ilə bağlı ictimai problemdir. Buna görə də avtomobillərdə kimyəvi maddələrin istifadəsini məhdudlaşdıran qaydalar hazırlanmalıdır deyə alimlər təklif edib. Qeyd edək ki, araşdırma Environmental Science and Technology jurnalında dərc olunub.